Ölkəmizə artıq 2022-ci ildən etibarən benzin və dizel yanacaq vasitələri ilə çalışan ictimai nəqliyyat vasitələri gətirilməyəcək. Bunu jurnalistlərə açıqlamasında Bakı Nəqliyyat Agentliyinin İdarə Heyətinin sədri Vüsal Kərimli bildirdi. Son 5 ildə Bakı şəhərinə 715 qazla, yəni sıxılmış təbii qazla işləyən nəqliyyat vasitələri gətirilmişdi. Eyni zamanda yenə də ölkə rəhbərliyinin təşəbbüsü ilə təkliflər hazırlanıb və qanunvericidə dəyişikliklər olmuşdur ki, 2020-ci ildən etibarən Bakı şəhərində ictimai nəqliyyat üçün istifadə olunacaq nəqliyyat vasitələrinin, xüsusilə avtobusların dizel və yaxud da ki, benzinlə deyil, sırf sıxılmış təbii qaz və yaxud da ki, alternativ enerji mənbələrindən təmin olunması məqsədi ilə Bakıyanın 2022-ci ildən etibarən də dizel gətirilməyəcək ictimai nəqliyyat üçün. İctimai nəqliyyat üçün onlar buraxılmayacaq. Hal-hazırda 2100 avtobusdan 715-i qazla işləyir və bu ildə bilirsiniz, yenə də Cənab Prezidentin tapşırığı ilə 300 əlavə avtobus tender elanı olundu və tender yekunlaşdı. Önümüzdəki ildə 320 avtobusun Bakı şəhərinə gətirilməsi planlaşdırılır ki, bunlar da əsasən qəsəbə ətrafı və Bakının digər qəsəbələrində işləyəcək. Bu da həm qəsəbə ətrafı sərnişinlərimizin rahatlığını təmin edəcək, eyni zamanda da yenə ətraf mühitə çox ciddi təsir göstərəcək. Belə ki, normal avtobusdan, dizel yanacağı ilə işləyən avtobusdan CNG avtobusları, sıxılmış təbii qazla işləyən avtobusların arasında təxmini 30-35% ətraf mühitə atılan ağır metalların fərqi var. Bunu ümumi rəqəmi vurulanda çox böyük bir fərq edir. Eyni zamanda bildirmək istəyirik ki, 2016-cı ildə Bakı Nəqliyyat Agentliyi fəaliyyətə başladığı zaman bizim statistikalar var. Bundan əlaqədar yaxın günlərdə bayramdan sonra böyük ehtimal ilin yekunlarına dair bir konfransımız olacaq. Nəticələr bundan ibarət ki, 701 milyon sərnişin 2016-cı ildə səfər etmişdirsə, 2019-cu ildə bu göstərici 801 milyona qalxmışdır. Bu da yenə də onun göstəricisidir. Həm avtobusların dəyişməsi, həm nəqliyyat infrastrukturuna dövlət tərəfindən qoyulan investisiyalar əhalinin ictimai nəqliyyatdan istifadəsini stimullaşdırmışdır.